Hə. Salam hörmətli izləyicilər. Bax, axırı ki tapdım sizə. Axırı ki tapdım. Alballıqda, Vişnyovkada. Vişnyovka Alballı, Bilgət tərəf. Bax, vurun. Veysdə. Yazın ora. Alballıq, Vişnyovka, Bağlar Market. O tərəfdə. Qiymət də münasib 145 min. Axırı ki tapdım. Şipşirin bağ evi. Bayaq həyətinə girdim. Ev sahibinə dedim ki, qardaş, bu tez satılacaq. Çünki da baxırsan da girirsən həyətə, həyətə ayağımı qoyan kimi, baxanda ki, şirindir, o ev tez satılır. Çünki müştəri gələn kimi alacaq bunu. Qiymət münasib, sənədi var, torpağın kupçası var, çıxarışı var. İstəsöz evə də almaq olar. Yəni, behevizi versöz, bir 10 günə zada alıb ev sahibi sizə onu təşkil edəcək. Deməli, bax, bu giriş qapımızdır. Şəxsi tikilidir ya. Makler evidir. Həyətində bax belə ağaclar, zeytun, alça. Bu nədir? Alçadır? Yox. Yox. Gilas, üzürü sayın. Gilas. Arxasına da keçib göstərir. Bax, qəşəng, şipşirin. Haradasa 110-100 kvadrat metrdir. Həyəti tam etdi. Evimiz kürsülüdür. Tam təmirli. Gəl bir dənə evimizin arxasına nəzər yetirək. Gəl. Deməli, evimiz cüt daşdır, kəmərə atılıb. Yasəmənə bax. Şambosu buradadır. Sonra, hörmətli izləyicilər, bura su anbarıdır. Şirin suyu vardı, yəni xətti varıdır. Ağaçları çəkdim, Yasəmən, qoz ağacı. Üzürü sahib, bir nəsə öskürə tutma. Su anbarı. Kombi xanası buradadır. Qazanxanası. Ha, burada. Gəl. İndi orada kombisi yoxdur. Yəni kombisi də quraşdırıb verəcəksə. Sonra. Bunu sən özün əkmisən, ha, belə gülləri. Yaxşıdır. Gəl. Ha. Ha, burada belə bir teras kimi. Çıxdın, otur, stol qoyursan burada, dincəlirsən. Gəl. Buyur, keç. Evimiz təmirlidir, şəxsi tikilidir. Təmirdən sonra heç kim yaşamıyor. Giriş hissəsi, mətbəxinə baxaq. Bura mətbəx sahəsidir, mətbəxi. Yəni, görürsünüz, təmirdən sonra yaşayan olmuyor. Səliqəli, qapıları da təzədir. Həm 3 neçə manat alıblar. Qonaq otağımız. Maşallah, 5-in 4-ə, 20 kvadrat metrə ilə qonaq otağı. Neçədir bəs? 6-nın 4-ədir, üzürü sayın. 6-nın 4,50-yə. Yaxşıdır. 25 kvadrat metr, əla. Mən mətbəxinə baxdıq, qonaq otağına baxdıq. Bu birinci yataq otağıdır. Qəşəng, salatovu aboylar seçilib. Ağla salatovu qəşəng kontrast verir. Hamam tualeti, aksesuarlar da vardı. Bir dənə baxaq axırıncı yataq otağına. Gəl. Bu da ən balaca otağı budur. Bu da ki 3,5-ın 3,5-ı. Ölçüləri əladır. Kim alsa Allah xeyir versin. 145 min kupça çıxarır.